sizinler. Sabir bayramı her gün sizinler. Şok kalmadan maraklı konaklar. Her sözümüz tam samimi olar. Dünya deve diyecek öz sözü. Koşul bize de şahit olursun. Her eksklusif burada sesler. Tam samimiydi bizim sohbetler. Şimşek ne diyor da çaktı.
Teşekkürler Şamil müəllim. Çok teşekkürler. Evvela sizi hoş gördük. Çok tanıydı görmürdüm. Deyəsən yaman darıxmısınız Cəlləbad şəhərində. Bəli, çok sağ olun. Elə mən də sizləri alqışlayıram. Teşekkür ederim. Allah size de can sağlığı versin. Verilişiniz daha bakımlı olsun. Bəli, Cəlləbad üçün darıxmışam deyəndə Cəlləbada yedirik. Cəlləbada yola salırıq sizi. Şamil müəllim, çox təşəkkürümü bildirəm. Əslində, siz tamaşaçılarımız, Şamil Mustafa mən bugün başqa bir səfərə yolçudur. Sadəcə burada gördüm, dedim Şamil müəllim, buradasınız. Elə qoy sizin ifanızdan açım proqramımızı, amma başqa qonaqlarımız da var. Sizə təşəkkürümü bildirirəm. Sağ olun deyirəm sizlərə və bütün Cəlləbadlılarıma. Mən öz buradan salamlarımı yetirirəm və yəqin ki bir neçə saatdan sonra yenidə onların qonağıyam və bir də Mirbarat ağaya mən buradan salam göndərirəm. Təşəkkür Şamil müəllim. Buyurun, yola salaq sizi. Siz sağ olun. Xoş gördük əziz tamaşaçılarımız. Hər birinizi salamlayıram. Yaxşı əhval ruhiyyəm var. Artıq günlərdir ki belə əhval ruhiyyəm. Saz kimi. Saz demişkən hanı Samirin musiqisi? Hanı ibadət o boyda, dağ boyda kişi əziyyət çəkib, Samirim yazdırıb. 5 gün, 5 gecə studiyada qalıb. Bu musiqini niyə eşitmirik biz bugünləri? Əziz tamaşaçılarımız, gözəl vaxt vədə keçirdəcəyik. Bilirsiniz, qardaşlar buradadırlar. Əsil qardaşlar. Elə onlar özləri də qardaşlar, mənim üçün də onlar bir qardaşlar. Çünki onları doğrudan çox istəyirəm. Çoxdan idi buralarda yox idilər. Bizim studiyamızda yox idilər. Başqa verilişlərdə görəndə. Deyirəm, bu qardaşları tutmaq olmur. Bütün günü uçurlar, o ölkə sənin, bu ölkə mənim, Azərbaycanımızın gözəl bölgələrində Allah həmişə işlərini avand eləsin. Operatorlarımızın keyfi yaxşıdır. Səs rejissorumuzun əhvalı yaxşıdır. Mən istəyirəm elə bu başlanğıcda bir təşəkkür borcumu yerinə yetirim. Deməli, təşəkkür edəcəm geyimimə görə Zozan kişi geyimlərinə 050-055-302-17-17 əlaqə telefonlarıdır. Təşəkkürlər Zozana. Saçıma, başıma görə təşəkkür... Yox, başıma yox, saçıma görə təşəkkür eləyəcəm. Eləyəcəm Mir ustamıza, o qardaşıma doğrudan sonsuz təşəkkür edirəm. Masazırda Qurtuluş 93 yaşayış kompleksində karizma salonu var. Qardaşım özü də karizmatik oğlandı, istəyir mən də karizmatik görsənim. Ona görə də elə yolumu karizmadan salıram. Təşəkkürlər Miriyə. Belə deyək, qonaqlarımı dəvət eləmək istəyirəm. Mətbəximizdə qazanımız qaynır. Tək evinizdə həmişə qazanlarımız belə pıqqa-pıqqa-pıqqa-pıqqa qaynasın. Bizim də bugün qazanımız qaynıyır. Qardaşımızın biri hanı? Onu çox istəyirəm. O üzün görən. Can, can. O bir aləmdir. Mən dəvət eləyəcəm bura gül çöhrəmizi. Səhnəmizin gül çöhrəsi bugün mətbəxtə. Qardaşların şərəfinə. Gəl səhər-səhər əlim bir kişi əlinə dəysin. Necəsən, ay gül çöhrə? Çox gözəl, çox yaxşı. Əhval ruhiyyəm də çox yaxşıdır. Gözəlliyinə söz ola bilməz. Çox sağ olun. Sizin də verilişinizin hər kəsin gözəlliyinə söz ola bilməz. Salamlayıram Dünya TV-nin bütün tamaşaçılarını, dünyanın hər yerinə bizi izləyənləri. Bu saat hal-hazırda baldızım yazdı. Başlamırsınız Samirə xanım olmaqla bütün Türkan əhlini, Türkiyə əhlini, İranı, hər kəs kim izləyirsə, hər kəsi salamlayıram. Sizləri də salamlayıram. Mən keçirəm iş başına. Sən keçirəcəksən iş başına. Qaynanan Mətanət xanım sipariş verib. Hazırlayır. Xüsusi hazırlayır. O efir olmayan günü gələcək. Ki, oturam burada. Gəl, necəm, mən özüm gələcəm. Ay, səbəb olun. Qonaq qəbul eləmək istəmirsiniz. Türkan əhli qonaq sevər əhli. Orada. Bizim ailəmiz qonağı sevirlər. Qonağı sevirlər. Onda bizi sən çox sevirik. Buyur mətbəximizə Gülçöhrə, sənə işlərində uğurlar arzulayırıq. Bəli, Gülçöhrə bugün mətbəxtə. Birazdan yaxınlaşacağım, görüm qardaşların şərəfinə nə hazırlayıb, yenə orada nə qatıb, nə qarışdırıb. Bax belə, amma növbəti bir qonağımız var. Çox hörmətli yazar, onu çox istəyirəm. Xanım, xatın bir yazarımızdır, şairəmizdir. Çoxdan idi o da studiyamızda yox idi. Amma bundan sonra tez-tez olacaq studiyamızda. Zöhrə xanım Xəlili. Təşəkkür edirsən. Al qırmızı, gəlmişsən. Bahar gəlib də ona görə, çox sağ olun. Xoşçunuzə gələk, təşəkkür edirəm dəvətinizə görə və mən bütün efir vasitəsi ilə televiziya tamaşaçılarını salamlayıram. Tam səmimi verilişini sevənləri salamlayıram. Baxıldır ildə olanda.
təbii ki. Bilirəm ki, baxırsan. Təbii ki, sən bilirsən ki, mən səni çox istəyirəm. Bu qarşılıqlıdır. Bu veriliş doğrudan da çox gözəl verilişdir. Hər yerdə də çox müsbət qarşılanan verilişdir və mən özüm də çox müsbət danışan bir insanam. Təşəkkür. Bilirəm, ona sözüm yoxdur. Zaten ona sözüm olsaydı, sizə müəyyən sözlərim olacaqdı. Amma mən ona əminəm ki, siz yaxşı insansınız. Qardaşların qadasını alın. Onun anasının əlindən 1990-cı ildə durur da ana. Onlar əmin edəsin. Onun əlindən çörək yemişdi. Mən elə çox istəyirdi. Hələ Dünya TV yayımlanmırdı. Azerspace Pekində yox idi. Onlar da təzə-təzə efirləri ayağa çıxırdılar. Çətin vaxtları idi mənim də. Məsələn, bu çəkilişlə əlaqədar onların evlərində oldu. Onun mənə qarşı olan insanın insana sevgisi olur, onun gözlərindən aydın olur. Yəni gözlər elə bir insanı satır ki, bəli, mən səni həqiqətən çox istəyirəm, yoxsa yalanı çox istəyirəm. Allah onun da içində, dünyası dəyişən kanallarımız bu içində yatsınlar. Çox əfsus, elə şeylər var ki, onlarla sevgisi istəməsəkdə barışırıq. Qardaşlarım buradadır. Görürsünüz, yenə biz qardaşıq. İllər keçib üstündən, illər. Aramızda bugünə qədər bir dəfə umur, kisi, incilik, söz, söhbət, dedi, qodu yaşanmıyor. Bugünə qədər. Mənim qardaşlarım, ehtiram, amma adlarını dəyişik sanıram. İntiqam, buyursunlar. Ehtiram eləyir sizlərə şirin söhbətini. Sonlar nə söhbətini? Məllim nədir, qardaşın burada, buyurun əyləşin. Hə, elə eləşin, ayrı-ayrı eləşin. Mikrofonlarınızı da seçdiniz, narat olmayın, mikrofonlar var. Deyin görüm, necəsiz, nəfərsiz? Çox sağ olun, yaxşı yıl. Yaxşı gördüm sizi. Dünya TV işçilərin rəhbəri ilə tutmuş bütün burada əziyyət çəkənlər hamısını salamlayırıq. Gözəl günlər arzuluyuruq. Sumqayıt şəhərimizə günü-gündən abadlaşır. Gördüyünüz kimi rəhbərinə Allah can sağlığı versin. Əziyyətlər olanda, yəni Sumqayıta gələnlər hamı bu yaxında qonşu kanallardan gəlmişlər bizi çəkməyə, yəqin ki, altıncı bazar günü göstərərlər. Onlar Sumqayıtı gəzdilər, dolandılar, bilə biz Sumqayıtı belə görməmişdik. Hələ nə görmüşsünüz? Məşən, Azərbaycanımızın bütün bölgələri, nəinki Sumqayıt, məşən, paytaxtımız Bakı şəhəri daxil olmaqla Azərbaycanımızın bütün regionları ölkə rəhbərliyi tərəfindən, belə deyək də, o diqqətdədir və gündən günə də Azərbaycanımız gözəlləşir. Bu, Azərbaycanımıza bu qədər turist axınının burada olmasından, yəni, bəsbətdə aydındır ki, bələ Azərbaycan nə qədər dəyişilir. Necədir mənim qardaşım? Sağ olsun, Allah kəməniz olsun. Mən də Dünya TV-ni izləyəcəyini, tamaşaçılarını, buranın əməkdaşlarını, rəhbərliyini salamlayıram. Allah hamısını sağ olasın, çox gözəl. Çox da Dünya TV-yə gəlmirdik. Gəlmirdik. Bura bizim ozaqdır da. Bəl, bilirəm. Sumqayıt şəhərimizdir burada ozaq. Hə, bugün çoxdan gəlməyənləri yığmışam elə bura, deyil? Mənim bizi bura yığmaqda məqsədi. Bu əcdaha... Belə deyək ki, əcdahanı qoyaq bir qırağa. Mənim qardaşlarımdan elə səhər-səhər. Buyurun, gəlin, sizdən bir ifa təqdim eləyək. Ehtiram, intiqam qardaşları. O, hamının qardaşlarıdır.
nəfli yol keçmişik Ya Qarabağ, ya ölüm sözünü şuar seçmişik Biz ölməz şəhidlərin ruhuna and içmişik Pozmaz əhdi peymanı Azərbaycan əskəri Biz ölməz şəhidlərin ruhuna and içmişik Pozmaz əhdi peymanı Azərbaycan əskəri Soruyor Azərbaycanı, Azərbaycan əskəri Verər vətən üçün canı, Azərbaycan əskəri Koruyor Azərbaycanı, Azərbaycan əskəri Verər vətən üçün canı, Azərbaycan əskəri Müzəffər milli ordu düşməndən qisas alsın O üç rəngli bayrağımız dalğalansın uzalsın And içib heç bir zaman qoymaz ki yerdə qalsın Şəhidlərimizin qanı Azərbaycan əskəri And içib heç bir zaman qoymaz ki yerdə qalsın Şəhidlərimizin qanı Azərbaycan əskəri Soruyor Azərbaycanı, Azərbaycan əskəri Verər vətən üçün canı, Azərbaycan əskəri Koruyor Azərbaycanı, Azərbaycan əskəri Verər vətən üçün canı, Azərbaycan əskəri Mərd dayan, o amansız düşmanın İgid oğlu, mərd oğlu, doğma Azərbaycanın Sənin üçün hər bir zaman Ali baş komandan Qanundur hər fərmanı Azərbaycan əskəri Sənin üçün hər bir zaman Ali baş komandan Qanundur hər fərmanı Azərbaycan əskəri Koruyor Azərbaycanı, Azərbaycan əskəri Verər vətən üçün canı, Azərbaycan əskəri Koruyor Azərbaycanı, Azərbaycan əskəri Verər vətən üçün canı, Azərbaycan əskəri Koruyor Azərbaycanı, Azərbaycan əskəri Verər vətən üçün canı, Azərbaycan əskəri Koruyor Azərbaycanı, Azərbaycan əskəri Verər vətən üçün canı, Azərbaycan əskəri Təşəkkürlər, təşəkkürlər qardaşlar Xoş gəlmişsiniz, səfa gətirmişsiniz Valla gəlişinizlə studiyamıza bir isti münasibət gəldi Gəldi yoxsa yox? İnsan var ki, onları adam görəndə adamın deyir, üzündə çiçəyi çırtlayır Onları görəndə, adam da var ki, elə adam var ki, onu görəndə adamın qanı qaralır. İnsan da var ki, ümumiyyətən görmək istəmirsən onu. Həqiqətən, ümumilikdə görmək istəmirsən. Deyirsən ki, biz bu insandan qarşılaşmayaq. Mahnı ilə başladılar ki, Azərbaycan əskəri, cəm əskərlərimiz var olsun, sağ salamat gəlsinlər. Onların toyunu Tamadalıva səndən, xanayaqdıları məndən, meyxanası da sizdən. Can, can. Bizim burada bir xınaya xanımız da var, Zöhrə xanım da xına mərdiklərimiz olur. Bəli, cüt gedin, cüt gedin. Əziz tamaşaçılarımız, 88-72 bilirsiniz, Azərbaycanımızın bütün bölgələrindən aktivdir. Sadəcə 88-72 nömrəsi vasitəsilə bizə sözünüzü çatdırın. Amma
ölkəmizin hüdudlarından kənarda olan azərbaycanlılarımız xüsusi nömrəmiz var ki, o nömrələrlə bizdən əlaqə saxlasınlar. Zəng vurmaq istəyənlər üçün də nömrəmizi görürsünüz, zəng vurun. Mövzumuzu söyləyəcəm. Gülçəyə nə hazırlayırıq bu günləri? Biskvit hazırlayıram. Bildiyimiz biskvit. Bəli, qonaqlar. Amma biraz fərqlilik olacaq. Fərqlilik marmelat olacaq. Əlavə eləyəcəm marmeladdan dənələr ki, maraqlı olsun da, nəsə biraz da dəyişiklik olsun. Yəni biraz da piçinlikim dünəndən qalıb da. Aha, israfçılıq eləmirsən. Bəli. Həmin biskvitin içinə yoxsa üzərinə əlavə edəcəksən? Üzərinə də çəkəcəm. Onda olacaq piroq. Bəli, qarışacaq bir-birinə. 5 dənə yumurta, 1 stəkan pesok, şəkər tozu, 1 stəkan un və salam. Qabardıcı bir də vanil. Vanil. Gülçöyrə, ailə qurandan sonra həyat yoldaşı nə qədər kökəlib? Bir il valla ailə qurduğum. Kökəlib, yeməkdən yaxşıdır, bəli. İştah yaxşıdır. Əlbəttə ki. Bütün günü mətbəxtə sən, niyə də kökəlməsin? Yeməklə yaxşıdır arası. Qazanmaqla arası nə fərqdir? O da püstəyir, əli gətirəyəndir. Yəni, adamın yanında olanda adam özü də qazanır. Yəni, ayağı üzü çörəklidir. Hə, ayağı üzü çörəklidir. Nə gözəl. Ona görə telefonlarımı verirəm, ona o cavab versin. Çörəkli qardaşı da belə deyək. Allah həmişə ruzunuzu bol eləsin. Deməli, Gülafət xanım bizə etiram. Gülafət xanım, biraz mehriban oturun. O, bəzi maşıqlarda verir, mehriban olun. Mehriban olun, arzularım dilə gəlsin yenə. Samir dostum qulaq asın mənə. Sən çox istəyirəm. Gülafət xanım Türkiyədən Yozqartdan bizə yazır, göndərir. O bizim daimi izləyicimizdir. Daimi izləyicimizdir. Yazır ki, belə deyək də, qardaşları məndən hamını burada da deyir, onları çox istəyirlər Türkiyədə. Hələ siz mənə deyin görüm, SMS-lərə baxmamışdan öncə. Sizi buralarda tapmaq olmur, ay qardaş, haralardasınız? Valla, hərdən... Orada da olur. Haçansınız, baxırıq göylərdəsiniz, təyyarələrdəyik. Biraz, yəni, qatılardan misal var da, Samir mənim, işləməyən, işləməz. Gərək, biraz hərəkət eləyəsən, Allah dizləndən hərəkət, mənim də borcumda verin bərəkət. Ona görə yatıb qalsaq, otursaq, olmaz axı, gərək ona görə biraz işlə, güclə. Bizim işimiz də bilmirsən, ancaq sərhətdən kənarlarda çox oluruq. Bəli. Çünki biz biraz yad dildə də meyxana deyirik, ona görə də bizim biraz... Biz gücümüz oralardadır. Yox, burada da olur. Burada da bir biraz tələbatlısınız. Burada onlar oradan çoxdur, amma biz orada gedib gəlməyə ən azından iki dənə tədbirə gedib gəlməyə bir həftədən çox vaxt çəkir. Ona görə də biraz az oluruq, amma yeni işlərlə məşğuluq, yeni musiqili, rus dilində musiqili meyxanalar hazırlayıq. Davayda Silvaniyadan sonra gəlir. Bəli, bəli, yenə başlamışıq. İndi inşallah hazır olandan sonra yəqin ki, bizim doğma kanalımızda, sizin gəlişinizdə onu eksklüziv olaraq dinləyicilərə saxlayacaq. İntiqamı yaxşı gördüm. Yəni, formada gördüm, keçən evi gələndə biraz elə bir əhval rüyəsi yaxşı deyildi. Yəni, əslində, xanımıza bir təşəkkür düşür ki, sizə belə yaxşı baxır. Sənin biraz kiloğlu görür. Yaxşı mənə baxırla, mən kökəlməcəm. Yox, indi qabaqlar elədir də, kimisə görürəm, deyirəm, niyə mənə sınıxmısan, deyəsən, bunun yeri yaxşı deyil. Ya bunun üzrünə yaxşı baxmırlar, sınıxım. Sınıxanlara deyirlər ki, yaxşı baxırlar. Sınıxanlara baxanda indi deyirlər ki, yox, yox, filan kəs yaxşıdır. Kökələnlər deyirlər ki, yox, bu nəsə, yer yaxdır. Mən bir şey deyim də, mən qabaq, üzr istəyirəm sizdən, qabaqlar bizim o Sovet dirliyi vaxtında, o köhnə vaxtlarda da. Bəli. O vaxtı, mən həmişə deyirəm, o vaxtı kişilər bir rastlı kaçdını böyük eynirdi ki, biraz canlı görürsün. Kökələ bilərlər. Yox, kökələ, o biraz yekə görürsün, yəni biraz baz buruqdur. Doğrudan elə idi. Bir rastlı meydan, amma görürsün, 50 geyinən biraz 52 geyindir. Biraz kaçdım görürsün, kökələ efrində olanlara baxdım, biraz yekədir. İstər-istəməz o şalvar biraz eynini, ora bura indir. İndikilər baxsa bir rastlı meydan dar geyin, balaza geyinirlər. Ola bilsin ki, Bir rastlı balaza geyin. Kostümü hədiyədir sən, valla xədəmə. Neçə razmiyyədir? Valla, bu hədiyədir. Hədiyədir razmiyyəm bilməm ki, o bu razmiyyəm bilirdim, 50 geyinirdim. İndi bilmirəm, neçə razmiyyəm. Yəni ki, 54 olar. Yox, 50 geyinirdim. Hə, o baxan. Hə, yox, 8 geyinirdim, indi 54-52 geyinirəm.
Mən inkişaf var. Kostüm 56 razmerdi. Sən məndə var. Hayır, önlük əlində. Baxaq, burada var da. Nə? Bilmək istəyirəm, görəm. Bana kostümün problem yox. Yox, yox, dəqiqə, dəqiqə. Bana baxaq, sən sənət adamısın, mənim kimi kostümlu giymişsən. Cibləri bağlıdır, bir də görsən. Mən kostüm almam, yalnız hədiyə verirlər. Orada, sağ olsunlar. Tapa bilmərim. Bilirəm, Samı mənə baxan kimi bilir. Mən razı edəm, 56-dır. 56? 52 ola bilməz, 52 eləmək Sambilə baxan kimi elə bir bağda düzdə çəkim də artıb. Mən Sambilisən ki, özüm Sumqayıt şəhərimizdə bizim Gəncibar Əliyə baş məhsimizdir. Gedirsən o yanına? Ancaq onun yanında olan. Bir də mənim futbol yoldaşlarım var, Kərim gəl, doktor əsən. Onlarla bir yerdə oynayıram, yəni futbol. Düzəlirsən. İndi artıb bir neçə müddətdir futboldan da ayrılmışdım, cüdodan da artıb yenə də Mehdi Hüseynzadadır biz bu stadionda. Gəncibar müəllimi yanındayım. Öz tələbələrimiz də, öz oğlum güləşir, sabah Allah qoysa Bakıda güləşəcək, Qaradağda beynəlxalq turnirdik, o uğurda 46 kilo, Allah qoysa. Uğurlar bütün idmançılarımıza, hürmətli tamaşaçılarımız, mövzumuzu hələ söyləmirəm, bilirəm, SMS-ləriniz çoxdur. Biz reklamlara ayrılırıq, çünki hal-hazırda efirimizdə reklamların vaxtı zamanıdır. Çox qısa bir aramız olacaq, reklamlardan sonra bərabərliyimiz davam edəcək, bizdən ayrılmayın. Qardaşların elə Zöhrə xanımın şərəfinə Toyuqdan nə hazırlayasın ki, şöyrə? Üstünə yumurta, göyərdik. Bir toyuq yeməyimiz olacaq, yüngül. Biber. Sonra bizim biskvitimiz də olacaq. O da fərqli bir biskvitdir. Deyir, qardaşlar gəlib bura, dağdan ağır Zöhrə xanım gəlib. Onları biz, qardaşlarım gəlib deyir bura. Zöhrə bacım gəlib deyir, onu mən bugün burada az yola salacam, yox. Amma bir təbrikim var. Masallı rayonunun Qəriblər kəndindən mənim dostum Ramik var. Bugün onun anası Teyübə xanımın doğum günüdür. Bu münasibətlə elə Ramik, oğlu Cavidan, Təhmasib, qızı Aynur, nəvələri Sənan, Əskər, Xədicə, Süleyman, maşallah, Zəhra, Ayan, Əli ürəkdən təbrik edilir və bu təbriklərə bütün gəlinləri də qoşulur. O cümlədən elə studiyamızdakı qonaqlarımız da bu təbrikə qoşulurlar. Ramik, anamızı təbrik edirik. Ömrünə nə qədər Allah-u Teala ömür çalıbsa, sağlam bir ömür yaşasın, ən vacibi məhz elə budur. Bəli, analar var olsun. SMS-lərimizə baxın, görüm qardaşları kimlər axtarır, kimlər arayır. Sizə axtaranlar var. Ukraynadan Rauf yazır, bizə göndərir. Yazırlar ki, Ukraynadan Rauf yazır, bizə göndərir. 77-94 nömrəsindən salamlayır qonaqlarımızı. 00-99 bizə yazır. Samir, Ehtiram İntiqam qardaşlarından salamlar. Anamın adından yazın, Rusiyadan yazın. Bizə yazır bu izləyicimiz, amma yazmayıb. Hansı şəhərdən yazır bizə? Kislovodskdan yazırlar, Qabil müəllim yazır. 85-58 nömrəsindən əslən Naxçıvanlıdır. Bizə Kislovodskdan yazır ki, qonaqlarımıza salamlar söylüyür. Ondan sonra Arif yazır, İbrahimovlar ailəsi, belə deyək də. Nə yazır? Axşamdan sizin proqramı gözləyirəm ki, bugün qardaşlar burada olacaq. Rostovdan yazırlar. Rostovdan yazırlar bizə. Təşəkkürlər. Sonra Şahmar Ağayev yazır qardaşlara. Ağa Tələtin adından salamlar çatdırım. Lənkərandan yazırlar. Ağa Tələt. Urunqoy şəhərində olurlar. Deməli, Şıxəkəran. Şıxəkəran kəndidir. Bizim gözəl dostlarımızdır, qardaşlarımızdır. Bütün qərib yerdə, qürbət yerdə olan qardaşlarımız salamlayır. Ağanın sənəti, açıq onlar da bizim dostlarımızdır. Ağa, həqiqətən də bizim meyxana sənətimizin güclü xeyri aralarından biridir. Özü üç sənə oğlu var, Allah sağlar, üç də idmansıdır. Urunqoy şəhərində olur, gözəl meyxananı sevən insandır. Yəni, meyxananın
inkişafında, sevilmeyinde o xiridarların öz rolu var. O da yani rəhmətli Ağa Səlimlə möhkəm dost olublar. Kərimlə dostu, Ağa Mirzə ilə. Allah şəfa versin. Yəni Ağa Mirzə ilə, Nizami Rəmzi ilə. O da biraz yaşlı nəslin nümayəndəsidir Ağa. Meyxananı çox sevən insandır. Bizə də həvəskardır, baletəri oğlunun toyunda urun qoyuda iştirak eləmişik. Olmuşuq. Bəli, bax, onlar izləyirlər hal-hazırda sizi. Sonra Qəbələdən 84-79 nömrəsindən. Qəbələdən intiqam baxırıq. Yəni, intiqam oradan evlənir biz sizə. Aha. Qubatlı söhbəti mənli idi, Qəbələ söhbəti olmaqdır. Bəsə bir sözüm də, qozu, fındığı, belə-belə. Yiyən budur. Anca bazardan alıram. Qəbələdən gəlmir də. Göndərmirlər bu fındığı. Yoxdur, yoxdur. Əvallı, qoqda. Var göndərmirlər. Əvvələ qaynası verib yalandan deyib, bu fındığı. Var, yoxdur, amma bizə gəlib çıxmır. Bağla, qozlandı Daha gəlmir. Gəlmir, hə. Samir müəllim, sizdən xayiş edirik, salamlarımızı çatdırın. Rostovdan Aslan yazır, göndərir 76-26 nömrəsi. Sonra 46-76 bizə Türkiyədən yazır, Rizədən yazırlar. Samir müəllim, Məryam yazır bizə, Rizədən salamlar sizə. Təşəkkür edirik izləyicimizə. Daha bir SMS-imiz gəlir qonaqlarınıza. Salamlar. Rostovdan Əliyağa yazır, göndərir bizə. Aha. İnşallah bu yaxında Rostov şəhərində olacaq. Mən Rostovda var, şey olmamışam belə. Amma bütün şəhərlərdə olmuşam, Rostov şəhərdə. İnşallah Rostovda qonaq olacaq, Allahın köməyi. İnşallah. Yenə Rostovdan Ruslan bizə yazır belə, ürək işarəsi göndərir bu qardaşlara Zöyrə xanıma. 27-76 nömrəsindən. Sonra bir SMS-də oxuyam, sonra növbəti bir Zöhrə xanımdan şeir alarıq. Samir bəy, sizə Əriqadan yazırıq, izləyirik. Qonaqlarınıza çoxlu salamlar. Nəvəm Aysunun doğum gününü zəhmət olmasa onu təbrik edin. Biz də qardaşların fanatıyıq, özümüz Şamaxıdanıq, Məlhəm kəndindənik. Rahim bəy və ailəsi izləyir sizi Əriqadan. Təşəkkürlər bizə SMS yazan hər kəsə, SMS-lərinizi gözləyirəm. Zöhrə xanım, bu məqamda sizdən bir şiir eşitmək istəyirəm. Uşaqlıqdan yol gəldim, kənddən şəhərə qədər. Sevinci vərəqlədim qəmdən qəhərə qədər. Necə rahatlıq tapdım axşam səhərə qədər, dərdimi aya deyib küləklə danışmışam. Nə oxudum, nə gördüm dərdi bu boy biçimdə. Sarvan olub daşıdım karvan kimi köçümdə. Gülüşüm dağladı ömür boyu içimdə. Sirdaşım varaq olub lələklə danışmışam. Göyün yeddi qatını yeddi naxışdan sordum. Üzümə nur çiləndi nurlu baxışdan sordum. Günahım savabımı yağan yağışdan sordum, şeytanı lal eyləyib, mələklə danışmışam. Görən nə yüdülüb zaman dəyirmanında, süzgəçdən nə keçib, nə qalıb xəlbir yanında. Kimi idi gözlərimdə dəyirmançı donunda, ələyib ötənləri ələklə danışmışam. Bu zöhrənin canını yar dediyim yar alsın. Onun ki, əllərində ixtiyarı var alsın, istəyir bahar olsun, ya qapını qar alsın, mən ona can vermərəm, fələklə danışmışam, fələklə danışmışam. Təşəkkürlər Zöhrə. Zöhrə xanım, bilinmək istəyirik sizdən. Zöhrə xanım, çox maraqlı gələmi var. Çox maraqlı gələmi var. Çox maraqlı gələmi var. Məyəxana şairləri, yəni, mən həmişə deyirəm. Mahnılara da qulaq asın, hansı ki mahnı sözləri meyxana deyənlər yazır, o mahnı sözləri, yəni vəzində, hecasında, biz həmişə hecaya vəzində dəqiqliyə fikir verən söz ustalarıyıq, yəni var, bəzi şairlər var, mən hər o qələm götürənə şair demək olmaz. Amma Zöhrə xanım indi ola bilər ilk bir şey qulaq asın, çox xoşuma gəldi, çox bəyəndim. Zöhrə xanım bir şeyimizdə istəyir. Hecası, vəzində, hamısı yerli yerində gözəl. Gözəl danışırsan, gözəl dönürsən. Ay xumar baxışlım, bəri gəl, bəri. Yanan ürəyimə su çiləyirsən, ay göz yağışlım, bəri gəl, bəri. Sevgi meşəsinin palıdı sənsən.
Sınan ürəyimin umudu sənsən, sevgi göylərinin buludu sənsən, ay şimşək çaxışlım bərgə, bəri. Uzaqdan dayanıb əl eyləyirsən. Bilmirəm, sən kimə gəl eyləyirsən, əl çatmaz qəlbimə yol eyləyirsən, enişlim, yoxuşlum bərgə, bəri. Özgə yalandan çıx, öz doğruna gəl. Biraz məlhəm eylə, qoy ağrına gəl, bir dəfəlik məni sıx bağrına gəl. Ay istahuşlum, bərgə, bəri. Üzündən gözündən sevgi oxunan, yaxın gəl zöhrəni tanı yaxından, ömrümə günümə narın toxunan, ayınca naxışlım, bərgə, bəri. Ayınca naxışlım, bərgə, bəri. Şeyri demək lazım. Şimdi bu şehirden sonra sizden bir ifa istəyəcəm. Ben de sen bilen şehir. Gözlerinden sevgi dökülür, mehabbet dökülür. Bir, o şeyler eşin hiç ne sen bile bunda yok idi ama sende bir başka bir şeyler vardı yüzünde gözünde. Salamlar, ben şehir diyen diyorum ama yazıram özümde. Bir gel bağa, gül eken bağbana bir bak. Gülün etri yoktu, özü gözeldi. Şairlik eyleyen insana bir bak, özü güzel değil, sözü güzeldi. Əynində qara don, əlində axşam, qarşıma bir gözəl çıxdı bir axşam. Elə bil fırça ilə çəkmişdi rəssam, ay kimi nurluydu, üzü gözəldi. Gəl bağa güləkən bağbana bir bax, gülün ətri yoxdur, özü gözəldi. Deyirlər, Leylinin bənzəri çoxdur, Məcnunun gözündə özgəsi yoxdur. Qaşları kamandı, kipriyi oxdu, hərənin bir cürə gözü gözəldi. Gəl bağa güləkən, bağ bana bir bax. Gülün ətri yoxdu, özü gözəldi. Şairlik eyləyən insana bir bax, özü gözəl deyil, sözü gözəldi. Herhalde ekran karşısında. Ehtiramın bir onu göre bile kökəlir de bu kostümlerin razım yeri yoktu. Fikri mətnəxtən elə. Tamam burada kızıl hırlar, o da orada güzel. Yok, yeniden mətnəxtən de yan alqışla intikam seni özde elzeydi mətnəxtən. Mətnəxtən hem de seni alqışlayalım. Arıq adamı mətnəxtən alqışlamırlar. Buyurun sizi. Bəli, buyurun sizden bir ifa təqdim edeyim. Yine kardeşlerden bir ifamız gelsin. Baxaq görək, Emin ne təqdim edəcək? Çatsın bütün dostlarımıza salamımız, şad gün görək, xoşbəxt yaşayaq hamımız. Belədir niyyətimiz, budur arzu kamımız. Belədir niyyətimiz, budur arzu kamımız. Mehriban olsun qardaşlar bizim kimi, yaşasın dostlar sirdaşlar bizim kimi. Mehriban olsun qardaşlar bizim kimi, yaşasın dostlar sirdaşlar bizim kimi. Söhbətini dinleyen insanlar anlayacak niyetini. Kardeş gerek saklıya kardeş hürmetini. Kardeş gerek saklıya kardeş hürmetini. Mehriban olsun kardeşler bizim kimi. Yaşasın dostlar sirdaşlar bizim kimi. Mehriban olsun kardeşler bizim kimi. Yaşasın dostlar sirdaşlar bizim kimi. Mehriban olsun kardeşler bizim kimi, yaşasın dostlar sirdaşlar bizim kimi. Mehriban olsun kardeşler bizim kimi, yaşasın dostlar sirdaşlar bizim kimi.
tərəfə səs salsın. Bizim bu nəğməmiz hər bir tərəfə səs salsın. Mehriban olsun qardaşlar bizim kimi. Yaşasın dostlar, sirdaşlar bizim kimi. Mehriban olsun qardaşlar bizim kimi. Yaşasın dostlar, sirdaşlar bizim kimi. Mehriban olsun kardeşler bizim kimi. Teşekkürler hakikaten kardeşler. Mehriban olmak lazımdı. Neyse neyinki kardeşler, ailede bir mehribançılık olmalıdı. Evet. Ailedeki söz oldu, söhbət oldu, bacı, kardeş arasında. O benimdi, bu senindi, ona niye bunu eledin, bana bunu niye elemedin? Bir ayrı seçkili yoldu, hakikaten orada ehtiram. Bin bereket olar yoksa olmaz. Yok olmaz. Olmaz. Mesela için adeten siz ev şenliklerinde olursunuz da. Mesela için... Neyse deyim ben bilirim mehribandılar çünkü intikama yüzünden bakan da bilir ki mehriban. Belki de ehtiramda biraz cıgalçılık olabilir ama intikamda... Cıgalçılık diyende ki öyle yok şu olayla bizde mehribansılıkdı. Cıgalçılık arada, mı? Arada cıgalçılık kimiz deliydi gene de kardeşim barışır Samir. Yani... Mesela... Samir Merlin, ben size bir söz diyeyim de. Harada insanlar ne kadar da gezip dolansalar birbiriyle o ünsiyet necə de olur. Yine o doğmalar doğmadır. Bəli. O normal insanların düşüncelerinde doğma insanlar doğmalardır. Onları ayırmak qeyri-mümkündür. Xüsusən esas bizde bir bu insanların bir psixologiyasında bir şey var ki bir, o şey ne kadar ki sənindendir, sənin yanındadır, qədrin bilmirsən. Elinden çıxandan sonra deyirsən, adicə elə sürdüyün elə belə maşın deyirəm də, maşına baxsan da sürürsən onu elə, amma satıb satandan sonra üstündən bir ay keçir yadlaşırsan, nə haq satdım mən o maşını, darıxırsan da, hə, deyirsən ki bu belə, bu necə idi indi elə o adicə əşyadır da, yəni deyim bir avtomobildir, görürsən indi yaxın insanlar bir-birindən ayrılanda, itirəndə bir-birinin nə qədər dərd qəm çəkirlər. Yani Allah... Elələr var ki, ümumiyyətçən dərqəm, məncə dərqəm çəkməyə dəyməz. Hər bir insan bir insanı ki itirir intiqam. Bir insan ki itirilməyə layiqdir. Heç onu dərd eləməyə, heç onu dərd eləməyə dəyməz. Çünki deməli elə o itirilməli insandır. Birisi dərqəm elə insan üçündür. Dərqəm o, üzr istəyirəm. Yəni Allah qurumu dərdi qəmi insan üçün verib də. Heyvan nə dərd qəmci gecək. Her şey insan üçündür. Dərd də bizim üçündür, sevinmək də bizim üçündür. Allah bilir insanı necə yükləyir, hansı insana o 5 tonluq kamaza 10 tonluq yük vurmaq olmaz ki. Allah bilir hansı insan nə qədər yük daşıya bilər, onun yükün o qədər eləyir. Bəli, görürsünüz ki, hər vəziyyətdən deyir, görürsünüz, mən inanmazdım bu vəziyyətdən çıxaram, Allah qurumu oldum, çıxartdı. Yəni Allah elə rəqrafqa gedir ki, o hər şey təmizlənir. Mən vallahi hər günümə şükür edirəm. Mən birinci yuxudan ayılanda şükür edirəm ki, bugün ayıldım. Sağ salamat ayıldım. Sağ salamat ayılmışam. Yəni, həyatdır. İnsan yuxuya gedəndə, rüyaya gedəndə bir anlıq bu dünyadan ayrılır. Qayda da bilərsən, qayıtmaya da bilərsən. Bəli, bəli. Ona görə də qaydanda görə şükür edirəm. Valla hər günə şükür eləmək lazımdır. Hər günə şükür eləmək lazımdır. Bu günümüzə də min şükür. Allaha qurban olun. İnşallah mənə elə gəlir ki, Dünya TV Şuşada, Kəlbəzərdə, Laçında öz fəaliyyətini göstərəcək. İnşallah. Biz Allahın köməyinə bizdə də çıxışlarımızı eləyəcək. Nə gözəl olar. Təsəvvür edin ki, bugün Şuşada çəkilişimiz var. Özümdən götürmüşəm, ehtiram, intiqam qardaşların gəlmişəm Şuşaya, Laçına, Kəlbəzərə. Nə gözəl olar. İnşallah, o gün yaxındadır. İnşallah, o gün İnşallah, Allah qədər. Mən hiss edirəm də, ürəyimə damıb ki, o gün yaxındadır. Çox yaxındadır o günlərimiz, bəli. Baxaq SMS-lərimizə görək nə yazır tamaşaçılarımız. Samir, qardaşlara salam Astaradan, Xası Yurtdan. Aha, siz elə cənublusunuzu bildiyimə görə. Siz Lənkəran? Masallı Lənkəran. O şübh cənubu namızı, Səlyanın körpüsünü keçəndə namızı bizə baxır. Hamı sizə baxır, ə, baxsın. Cənubu. Azərbaycandan yazırlar bizə. Azərbaycanımızın arasından. Yaşasın Azərbaycanımız yazırlar. Bəli.
Yox, çox üzr istəyirəm bizə. Əhərdən yazırlar. Zəkəriyyə babam yazır ki, Zəkəriyyə babam sizə Əhərdən salamlar deyir. Güney Azərbaycanımızdan baxırlar bizə. Bax, yazırlar ki, çox istəyir qardaşları. Çox sağ olsunlar, var olsunlar. Əhər şəhərindən. Elçin Lənkəranlı balası bizə yazır, qardaş, nə yazırlar? Sizlərə salam. Dinarə yazır bizə Astarxandan. Xahiş edirəm qardaşlardan gözəl bir musiqi. Biz çoxdan gözləyirdik qardaşları. Nəhayət. Çox sağ olun, əslən Lənkəranlanıq. Yazırlar bizə Astarxandan. Astarxanda Lənkəranlar çoxdur. Biz orada 96-97-ci ildə. Mən həmişə deyirəm. Bəli, indi də deyin. Mən deyirəm ki, insanların o adlar ki var, rayonların adları, o məkanların yerini bildirir. Yəni biz bir-birimizi soruşanda hardasan, deyirik Qubadayam. Yəni biz təxmini bilirik ki, filan yerdə. Amma ümumi götürəndə bizim bir himnimiz var, bir dənə də üç rəngli bayrağımız var. Bəli, Azərbaycanlıyıq. Biz Azərbaycanlıyıq. O haransan, hardansan, hansı kətdənsən, bunlar elə belə dildə, el arasında olan, o psixologiyada qalan sözlərdir. Amma qəlbən bəli, bizim hər bir... Bir vətənimiz var, o da Azərbaycan. Bəli, Azərbaycandır. Bir dövlətimiz, bir ölkəmiz, bir respublikamız. Vətən qeyrətin, ailə qeyrətinə səhv salmaq lazımdır. Vətən qeyrəti hər bir insanda olmalıdır. Bəli. Bu bizim o ki, borcumuzdur. Ona görə də birinci iki mahnı əsgərlərdən oxuduq ki, onlar bu dəqiqə sərhəddə dayanıblar. Zabit heyəti, bütün əsgərləri salamlayırıq burada. Zabitlər. Hamısı salamlayırıq. Çox var olsunlar, sağ olsunlar. Sağ olsunlar. Allah şəhidlərimizə rəhmət eləsin. Valideynlərinə can sağlığı versin ki, elə yiğid oğlanlar yetişdiriblər Azərbaycan sərhədlərində, qoruyurlar Azərbaycanları. Bəli. Təbrizdən yazırlar bizə, böyük məmnuniyyətlə proqramımıza baxırıq. Təbrizdən salamlar Zührə xanıma, qardaşlara, ləzzət edir proqramımız. Babək adlı izləyicimiz bizə Təbrizdən, yəni Güney Azərbaycanımızdan yazır. Babəkin SMS-ini oxudum. Əslində Güney Azərbaycanımızdan, Güney Azərbaycanımızdan SMS-lər bugün həddindən çox çoxdur. Bir yaz, tamaşaçımız da bizə yazır. Orenburq şəhərindən. Deməli, Orenburqdan yazır bizə, baxıram, adım. Salam, səni çox sevirik Samir bəy, təşəkkür edirik. Qonaqlarınıza, Zöhrə xanıma, qardaşlara xüsusi salamlarımızı çatdırın. Takoy... Takoy, svidaniya. İstəyirlər, o İvan istəyirlər sizdən. Davay da svidaniya. Samaradan Şamo bəy yazır bizə. Samaradan yazır, salam. Bizim dostlarımız çoxdur, Şamo da salamdır. Şamo da bizim, yəni ki, bizim ürəyimizdə istədiyimiz dostumuzdur. Arusli nə yazır? Yazır ki, bax, bugünkü qonaqlarınız laf ürəyim içədir. Aha. Samara Şamo bəy. 77-06. Şamo bəy, təşəkkürlər. Salamlarımız çatdı qonaqlarımıza. Kimlərlə izləyirsinizsə, onların hamısını salamlayırıq. Görə xanıma yazırlar. Əkrəmdən salam yazırlar. Salam. Əkrəmdən sizə salamlar var. Bəli. Bəli. Əkrəm bizim kətçimizdir. Masallım, bədalan gəlmək. Özü bizə qonumdur. Ay canaz, Əkrəm bizə salamlayıq. Nabız neçinlər? Nabız neçinlər? Yəni o, Nabız neçinlər Kazana yaxındır. Kazan kəndi. Əkrəmin yanına qonaq edə bilərik. Bugün? Bir gün, bir gün. Hə, bir gün. Bugün biz buradayıq, axı. Elə bildim buralardan. Gəlir ona görə. Bir gün biz onun yanına qonaq edə bilərik, qismət olsa. Yəni deyə bilərik, bizim dostumuzdur. Orada millət dost bizi çox istəyirlər. Yığıla bilərlər bir yerə. Sən bir aparacı kimi, biz də bir söz ustaları kimi. Əslində bizim səfərlərimiz var, əziz tamaşaçılarımız. Bilirsiniz, Gürcüstandan başlamışıq. Hal-hazırda, belə deyək də, növbəti səfərlərimiz çox yaxın günlərdə Sankt-Peterburq, Rusiyanın paytaxtı Moskva, Tümen şəhərində olacaq bu 10 gün içərisində. Ondan sonra başqa ölkələr var ki, biz oralara da gedəcəyik. İnşallah, intiqam. Bir yerdə gedəcəyik, inşallah. Əkrəm qardaşım, Allah qorusun. Əkrəm, səndən dəvət gözləyirəm ki, gəlim orada da bir çəkiliş eləyim. Elə qardaşlarla tam səmiminin bir buraxılışını orada eləyək. Belə.
Mətbəximizdə vəziyyət nə yerdədir? Əla, vəziyyət yaxşıdır. Mətbəxdə... Proses gedir. Mətbəximizdə vəziyyət nə yerdədir, Gülçəyirə xanım? Proses gedir. Aha. Gülçəyirə xanım dişlənir də bunu. Həqiqə mənada bunun dişlənidir. Olmuşsunuz orada? Türkan zamanı, ümumiyyətlə bizim Bakı kəndlərində olan yeməklər, aha, ekskluziv yeməklər olur. Azərbaycanın sırf o mətbəxinə bağlı olan yeməklər. Gülçəyirə deyir, qaynanam gülüm bütün günü əlləri xəmirdədir, ancaq xəmir xörəkləri. Güzel xəmir yeməkləri. Düşbərə söhbəti. Düşbərə, düşbərə. Bakı düşbərəsi. Qıdam söhbəti. Bakı kətləri, Bakı kətləri çox qonaqpərvər kətlər. Mən bu yaxınlarda Qinədə oldum, toyda gördüm. Meyxana sənətinin qalmağında da Bakı kətlərinin böyük zəhməti var. Biz Bakı kətlərinin hər birinə minnətdarımızı bildirir ki, bizim şifahi xalq ədəbiyyatımızı qoruyub saxlayırlar. Gözlərinin bəbəyi kimi. Sovetin vaxtında bu meyxana sənəti icazə yoxudur, qoymurdular. Yəni, amma Bakı kətləri yenə də o adətlərimizi saxlayırdı. Sağ olsunlar. Toy axşamlarında deyilirdi. Yəni, belə bir toy axşamları olurdu. Yəni, toyda gecə saat 12-dən sonra meyxana başlayır. İndi də saxlayırlar toy axşamları. Mənə bax, sən niyə? Sağ olun, bir dəhsə olun da Gülsəvə xalq. Bəli, xan, buyur. Yerli düşbərəsini, yəni o yeşə qaşıqda neçədən düşbər olmalıdır əslində? Mən dənəsinin dəqiqliyi ilə demək lazım. Çox söhbəti mən də biləm, çox olmalıdır. Nə bilim, mən yiyirəm, amma saymamışam. 12 dənə deyəsən. Gələn səbə qaynağınızda soruşarsın. Neçə dənə olur? Neçə dənəsə olur? 11 dənə olmalıdır. 11, mən birini artıq dedim, 12 dənə. Belə-belə, balazım aldı. Bu qız 12 dənəsini yerəşir. 12 dənəsini yerəşir.